Məğlubiyyətə düçar olan Ermənistanın yarımcan baş naziri Nikol Paşinyan çıxış yolunu istifada gördü. Suda boğulan saman çöpündən yapışan kimi Nikol da istifa verməyin onu xilas edəcəyini düşündü. 2018-ci ildə inqilabla hakimiyyətə gələn Nikol bu ilki seçkilərdə də məhz bu yolla qələbə qazanmaq istəyir. Bu üsulun Paşinyanı xilas edib etməyəcəyi isə sual doğurur. Ümumiyyətlə, Paşinyanın istifasından sonra yaranmış vəziyyət Ermənistan üçün nə vəd edir? Ölkə daxilindəki bu siyasi xaos və qarma qarışıqlıq mühiti növbədən kənar parlament seçkiləri dövrünə qədər davam eləyəcək və seçkinin nəticələrindən asılı olmayaraq Ermənistanda parlament seçkilərindən sonra da hətta payız aylarını da özündə daxil eləyərək çox ciddi siyasi qarşıdurmalar, aksiyalar və eyni zamanda təxribatların şahidi olacaq. Paşinyan gələcək seçkilərdə avantajlı görünsə də, onun mövcudluğu da məğlubiyyətdən doğan üç tərəfli bəyanata əməl etməkdən keçir. Çünki qalib gəlmiş qonşusuna yenidən baş qaldırmaq nə Paşinyana, nə də Ermənistana fayda verər. Bölgədəki nəqliyyat kommunikasiya xətlərinin açılması və 10 noyabr, eləcə də 11 yanvar bəyanatlarının icrası nöqteyi nəzərdən Nikol Paşinyan üzərinə götürdüyü vəzifələri və öhdəlikləri yaxşı dərk etməlidir və gələcək perspektivdə öz fəaliyyətini qurmalıdır. İstənilən halda Ermənistanda kimin hakimiyyətə gəlməsindən asılı olmayaraq rəsmi Bakı 10 noyabr bəyanatına sadiqliyini nümayiş etdirməklə yanaşı bu bəndlərin icrası istiqamətində də öz iradəsini və inamını dəfələrlə bəyan edib və burada sülhə və təhlükəsizliyə təhdid göstərmək, revanşist qüvvələrin müxtəlif bəyanatlarına və açıqlamalarına sərt fikirlər və kəskin fikirlər müşahidə olunur. Azərbaycan öz qarşısına qoyduğu məqsədləri və hədəfləri çox qısa bir zamanda həyata keçirəcəkdir. Hər halda Ermənistan da, havadarları da anlamalıdır ki, Azərbaycan regionun aparıcı ölkəsidir və regionda istənilən güc rəsmi Bakı ilə hesablaşmağa məcburdur. Mərahim Nəsib, Baku TV.